Sizlərə bu torpağın yetişdirdiyi oğulları tanıtmağa davam edirik. Bu igidlərdən biri də şəhid Ələkbərov Telman İqdam oğludur. O 1991-ci il martın 30-unda Bakı şəhərində anadan olub. 1997-ci ildə Sabunçu rayonu 215 saylı tam orta məktəbdə 2003-cü ilə qədər təhsil alır. 2003-cü ildən 2008-ci ilə qədər orta təhsilini Azərbaycan Respublikası Olimpiya və İdman Liseyində davam etdirir. 2009-cu ildə həqiqi hərbi xidmətə çağırılır. 2011-ci ildə Göranboyda en saylı hərbi hissədə xidmətini başa vurur. 2013-cü ildə Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasına qiyabi daxil olur. 2019-cu il Silahlı Qüvvələrin Təlim Tədris Mərkəzinin Ehtiyat Sabit Hazırlıq Kursunda Motadıtı Tağım Komandiri ixtisası üzrə təlim keçir. 2019-cu il yanvarın 29-u kursu bitirdikdən sonra leytenant rütbəsində Tağım Komandiri kimi Ağdam rayonunda yerləşən en saylı hərbi hissənin Motadıtı taburuna təyinat alır. 7 oktyabr Ağdam rayon istiqamətində döyüş tapşırığını yerinə yetirərkən şəhidlik zirvəsinə ucalır. Səmaya anamızın yeganə oğlunun cənnətdəki ilk mövlüdüdür. Bu münasibətlə də şəhidimizin ailəsini, şəhidimizin döyüş yoldaşları, 2-ci Vətən Müharibəsi qaziləri, Prezident mükafatçısı, Respublikanın tanınmış idman ustası Ruhi Hüseynov, idmançı Kamil Zeynallı, Türkiyəli iş adamı Engin Akdemir və Olmaz Unutmaq Olmaz mahnısının ifaçısı Rövşən Binəqədi də şəhidimizin mövlüdündə şəhidimizin anasını tək qoymadılar. Cənnətdəki mövlüdün mübarək şəhidim. Şəhidimiz Telman qardaşımızın 30 illiyidir. Yaşasıydı 30 yaşı olardıydı. Allah rəhmət eləsin. Amin inşallah. Vətən uğrunda 2-ci Qarabağ döyüşündə qəhrəmancasına şəhid oldu. Günlərim ağ gün olduğuna görə qazi dostlarımızla, Ruhi qardaşımızla, qazi dostlarımızla hamısı yığışıb gəlmişik Səmaya anamıza təbrik eləməyə. Sağ olsun ki, belə bir oğul yetişdirib vətən üçün. Belə bir qəhrəman yetişdirib. Allah sizə səbir versin anam. Və onu da qeyd edirəm ki, şəhidimizin ailənin bir övladı idi. Atası da yox idi, bacısı da yox idi, qardaşı da yox idi. Siz bir oğul itirdiniz, yüz minlərlə qeyrətli, şərəfli oğlan oğul qazandınız. Siz də biz qarışıq. Bunu sözlə demirik, sizə təsəlli üçün demirik, həqiqətən deyirik. Bütün şəhid anaları sizin ananızdır. Siz də siz qarışıqsınız. Həmişə sizin yanınızdayım. Bir oğlunuz kimi, bir yaxınınız kimi. Allah sizə səbr versin və təhrəyini intiba bu qədər qazilər, hələ eşitsəydi, bilsəydi, bəlkə də yüzlərlə qazi gələrdi, yüzlərlə əskərlər, binlərlə əskər gələrdi və dostlarımın adından dost Teman qardaşımın qorxudu. Onu gəl. Anam, buyur. Gəl anam, gəl. Anam, keçin ola, çıxar gəlin. Keçin ola. Yaxınlaşın. Osmal yaxınlaşın. Çıxar deyə, kamer əlimi qoydun zəhmət. Şəhidlər ölməz! Vətən ölməz! Şəhidlər ölməz! Vətən ölməz! Şəhidlər ölməz! Vətən ölməz! Şəhidlər ölməz! Vətən ölməz! Şəhidlər ölməz! Yaxşı, nə oldu bir dəstəyir? Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yol verin. Şey, çox sağ olun ki, tək başına bu cür qeyrətli, namuslu bir övlad vətəniniz canını, vətəni üçün canını, gözünü qırpmadan fəda edəcək bir övlad böyütmüşsünüz. Sizin qeyrətiniz, namusunuz qarşısında, sizin qürurunuz qarşısında baş əyirik. Siz Şamil qardaşımız dedik, tək Şamil qardaşımız dedik, siz yəni, tək Tilman qardaşımız dedik, yox bizim hamımız qarşısında. Buyur Röşan. Bir dənə o, ya bunları göstərdilər. Bir şəhid gələn ocaq var, zirində işkəncədə, bu düz deyil səncədə, bu düz deyil məncədə.
yine çokuyoruz kefinde, yine çokuyor ilencede. Ah tökülen kanları olmaz unutma olmaz. Şirleri aslanları olmaz unutma olmaz. Canlan aziz canları olmaz unutma olmaz. Halamız Azerbaycan'ın bak çekilip köksüne. Bak şimdi oğlanları olmaz unutma olmaz. Allah rahmet eylesin. Şehitlerimizin hatırasını kutlayad edək. Xahiş edirəm sükut ayad edək. Allah rahmet eylesin. Allah rahmet eylesin. Başını dik tut şehit anası. Başını dik tut şehit anası. Başını dik tut şehit anası. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin.